Məhsəti Şairlər Məclisi Qələbər Ümumi Vətənim adlı kədirində bizim çox möhtərəm şairimiz, yazarımız, Azərbaycan Yaşçılar Birliyinin Şəki bölməsinin sədri, çox sevdiyimiz Vaqif Aslan buradadır. Bizə şərəf verdi Vaqif Aslan. Mən sözü Vaqif Aslan bəyə verirəm. Buyurun Vaqif müəllim. Və Vaqif Aslan Məhsəti Şairlər Məclisinin lider zirvəsi diplomuna layiq görüldü. Vaqif müəllim, sizi təbrik edirəm. Mən də öz evimdə cavab etmiş sizin vətənimiz, qələbəmiz, vətənimiz barəsində göstərdiyimiz böyük xidmətlərə görə sizə təşəkkürlərimi bildirirəm və eyni zamanda mən baxdım, burada xalqa çox önəmli şəxsiyyətlər əldəşir. Özə çox qəlizət ki, bu məhsəti şairlər məhsəsi olduğuna görə burada bizim şəxsiyyətlərimiz qadın şairləri iştirak edirlər. Bu məni son dərəcə sevindirir. Məni həm də sevindirən cəhət ondan ibarətdir ki, artıq bizim Azərbaycan şeirində Qurşud Banu'nun mantığından sonra qadın şeirində qadın düşüncəsi hardasa müəyyən mənada deformasiyaya uğramışdır. Artıq həmən o şeir, o qadın düşüncəsi, qadın poetikası gəlib öz yerini tutur. Və bu böyük və önəmli hadisənin əksəyə gəlməsində sizin zəhmətləriniz və sizlə birgə bu sahədə bizə deyənlər, zəhmət çəkənlərin zəhməti dəyərləndirilməyə layiqdir. Mən sizə işinizdə olurlar, olurlar və bir də olurlar. Təşəkkür edirəm, layiqdir. Şərəf duyduq gəlişinizdə. Çox sağ olun, çox sağ olun.